Fransa indidə Qarabağ'a köşk tikir. Belə ki, Fransa prezidenti Emmanuel Macron Qarabağ üçün 15 maddədən ibarət iş planı hazırlayıb və bu barədə Avropa İttifaqına üzv dövlətlərdən dəstək istəyir. Macron həmçinin Ermənistanın baş naziri Nikol Paşinyana danışıqlar prosesini uzatmağa təşərrüf edib və bildirib ki, Azərbaycan Türkiyə müttəfiqliyinin döyüş meydanındakı uğurları 2023-cü ildə Türkiyədə keçiriləcək prezident seçkilərində Ərdoğanın əlının güçlənməsinə səbəb ola bilər. Bu fikirlər Türkiyənin Türkiyə qəzetinin yayımladığı Macronun Qarabağda 15 maddəli üsbar planı başlıqlı məqalədən istifadə edilir. Hadisə çəkilən yazıda deyilir. Fransa 2000 hərbiçi ilə qondarma şirkərlə məramlı adıyla Qarabağa daxil olmaq planlarını qurub və pilot bölgə kimi hələ də işğal altında olan Xan kəndi şəhərini seçib. Bu şəhəri Ukraynada zəifləməsi Maqdonun Qarabağda şişalt planının əsas hissəsini təşkil edir. Qərb dövlətlərinin hesablamalarına görə, Ukraynada zəifləyən Rusiyanın Ermənistan və Qarabağdakı siyasi, hərbi və iqtisadi mövcudluğu sona çatacaq. Fransa bir tərəfdən Ermənistandakı, xüsusilə də Gürcüstdəki Rusiya bazalarını ara keçirməyə Digər tərəfdən isə 2 min əsgərlə Qarabağə girməyi planlaşdırır. Başmayanın çoxsaylı məğlubiyyətlərindən sonra hələ də Ermənistanda hakimiyyətdə qala bilməsinin səbəbi məhz bu layihədə ona verilən icazə ilə bağlıdır. Ağd, Kənd, Focalı və Xocaverdə müxtəriyət verərək bu şəhərləri Azərbaycana qorumağı hədəfləyən Maczon bu şəhərlərin Avropa Birliyi daxilində olacağını ehtiyadır və digər dövlətlərdən də maliyyə dəstəyi istəyir. Burada növbəti addım Fransa hərbçilərinin bölgəyə göndərilməsi və Qarabağı bölüb burada yaşıl zona yaradıldı. Macronun hazırladığı plana görə müstəqilliyini elan edərək Azərbaycandan ayrılan bu şəhərlərdə bütün dövlətlərin, xüsusilə Avropa İttifaqının siyasi və iqtisadi hərbi ataş yerləri açılacaq. Yəni Fransa burada bir növ peş dövlət qurmaq istəyir. Bu tədbirlərin maddi-texniki bazası kimi isə Qocalı aeroportu seçilib. Macron başının qarşısını almaq üçün Avropa İttifaqının sanksiya silahından da istifadə etmək istəyir. Fransanın işğalçılıq planları ilə yanaşı hərəkət edən daha bir ölkə isə İrandır. İranın Fransa ilə maraqlı bir əməkdaşlığı var. Belə ki, bu iki ölkə bölgeyini yenidən dizayn etməyin planlarını qururlar. 30 illik Erməni işğalı dövründə bir dəfə də olsun sərhəddə təhşiyə göndərmişdi. Hərçik Qarabağ müharibəsində Erməni işğalçılarına bir mənalı olaraq dəstək verən İran bu günlərdə Zəngəzur dəhlizinə yaxın ərazilərdə araz xətti boyunca hərbi təlimlərə başlayıb. Daha sonra isə İrvan administrasiyasısına il başı dəstəkdirə bəyanatlar səsləndirildi. Bu istiqamətdə Fransa və İran artıq Ermənistana silah dəstəyi verməyə başlayıb. Bu iki ölkənin dəstəyinin arxasında olan Ermənistan Azərbaycanın Daşqərsən bölgəsi ilə səhhəddə qüçün yığmağa başlayıb. Beləliklə xarici qüvvələr Qarabağda həyata keçirməyə çalışdıqları planla bütün bölgəni hərbi sülhləşməyə çalışırlar. Əsas plan isə regionun alıb toxuna çevrilməsi yeni bir münaqişə ocağının yaradılmasıdır. Hazırda regionda təhlükəli bir vəziyyət yaransa da, bu məqamda umulan bir faktor var. Türkiyə-Azərbaycan birliyi faktoru. Artıq Türkiyə ilə Azərbaycan regionda sıradan oyunçular yox, məsələnin qaydalarını təyin edən güclərdir. Bu məsələdə Türkiyənin rolu olduqca kritik önəm daşıyır. Həm NATO-nu, həm də Rusiya ilə qurulan bacarıqlı münasibətlər bu oyunu əhəmiyyətli dərəcədə dəyişə bilər. Bəli, problem böyükdür. Lakin Türkiyə-Azərbaycan işbirliyi bütün onların öhdəsindən gələcək gələ qədər güclətir.